və 93-cü ilin deyək, eee, aprel ayında ikinci səfər ağır yaralanımdan sonra ordudan, e, yəni qayıtmışam, gəlmişəm bayana müalicə üçün. Deməli bu səhhədim daxil ikinci dəfə qan düzəliyi səhhədimdə problemlər yaranandan sonra mən uzun müddət Rusiya da məcburam Rusiya da getdim müalicə olundum, gəldim və eşbən adı veteranlığımı ala bilmədim. Veteranlığım də deməli 2012-ci ildən mən başlamışam məhkəmə proseslərinə. Bu məhkəmə yollarında o qədər 2012-də başlayıb 18-də veteranlığım ala bilmişəm. 6 il, 6 ildir məcburum. Və indi də 2018-dən bu tərəfə də 3-cü 4-cü il idi çi 50 ilə əlaqədə bütün sənətləri, bəlkə xəstəxana sənətləri hamısını təqdim edirəm. Mən isə ancaq söndürməçiliyə büncə e, məcbur olmuşam məhkəməyə müraciət eləməyə. Məhkəmədən qabağa da demə bu sahilin idarəsi verib prokuraturiyə. Eee, yəni xəstəliyimdə şişirtmə var, nə va beləis eləm. Prokuraturiya da bunların hamısını araşdırıb və onlara e, rədd cavabı üçün bu e, şahid ifadələri, həkim ifadə, bu ifadələrin hamısını ə göndərib özlərinə. 8 aydır busa bunlar bu idarə bu cavab vermir. Yaxşı. Cinayətçi aram tutun cinayət cinayət verin, cinayət mi, cinayət mi verin? Yo, yoxdur. Niyə buna cavab vermirsən? Mənim niyə bu vəziyyətə sərazam məcburi vermişəm məhkəməyə. Məhkəmədə də birinci iqtisadi İlgar Cabbarova. O da belədiyəkdə İkinci e, rəsmi bizə dilənə dilə kimi Səhil babayım göstərişi ilə bunlar işi uzadılar. Yəni baxmağa icazə vermirlər konkret olaraq. Kəçi inzibati məhkəməsinə vermişəm birinci. E, Deməli, Sərancanlı, Sərancanla işə başlanılır 28 yanvardan. May, yəni 24-də, sizə də tarixi may, yəni 24-də mənə adiətüzlə baxıya verilməyini verilməlidir deyib təlaq qayıtarılır. Və bu işdən də mən e, apellyasiya məhkəməsinə şikayət eləmişəm. Apellyasiya məhkəməsində də göstərirəm, farkları göstərirəm ki, yaxşı, bu İlqar Cabbarov mənə deyir oracaq. Niyə May yanvarın 27-sində həmin iş üzrə adətən başqa birinin işinə baxılıb?